Şirvanbəyli Parkı Bakının Qaradağ, Salyan, eyni zamanda Neftçalan rayonlarının inzibati ərazisində yerləşir və təxminən bu milli parkın ərazisi 63 min hektar sahəni əhatə edir. Kənardan baxanda o qədər də biomüxtəlifliyin, o növ zənginliyin hiss eləməsək də, amma burada kifayət qədər fauna və flora növləri, eyni zamanda maraqlı marşrutlar var. Bugün Şirvan Milli Parkının qonağı və turistiyik. Bura bir canlı üçün il boyu çox münbit yaşam yeri, bir digər üçün isə yayın isti dövründə bir gün belə həyatda qalması mümkün olmayan yarım səhradır. Bitki və heyvanat aləminin növ zənginliyi səhra və yarım səhralarda o qədər də nəzərə çarpmasa da, ilin müxtəlif dövrlərində bura yüzlərlə quş növü və sürü ilə ceyranlar üçün ən münbit məkandır. Ceyranları, quşları görmək, Bəndovan Palçıq Vulkanının və Milli Parkın ərazisində Xəzər dənizinə açılan mənzərəni izləmək üçün vaxt itirmədən yola çıxdı. Şirvan Milli Parkında 11 turist marşrutu var və bu marşrutlar o qədər də yaxın məsafəni əhatə eləmir. Ən uzaq məsafə hətta 31 kilometrdir. Turistlərin də isti hava şəraitində bu qədər məsafəni qət eləməsi piyada olaraq çox asan deyil. Bunu nəzərə alaraq Şirvan Milli Parkında xüsusi avtomobillər turistlərin istifadəsinə verilib və bu avtomobillərin demək, içərisindən ətrafı biz rahat bir şəkildə müşahidə edə bilirik. Hər tərəfi yaxşı görə bildiyim belə bir avtomobildə ilk dəfə idi ki, təbiəti səyahət edirdim. Bir az irəlləmişdim ki, qurumuş kolun budağının üstündə bizim gəlişimizdən narahat olmayan bir turac gördüm. Turac boz kəklikdən bir qədər iridir. Çəkisi yarım kiloya qədər olur. Payızda və qışda dəstələrlə uçan bu növ həm də çox ehtiyatlı quş hesab olunur. Ov nəticəsində təbiətin bu gözəlliyinin sayı azalıb. Düzənli ərazidə hərəkət edərkən ətrafa baxanda sağ və sol tərəfdə avtomobilin gəlməyindən heç də narahat olmayan və astaca yeriyən ceyranları gördüm. Sürücüdən nəyə görə qaçmadıqlarını soruşanda bildirdi ki, artıq bu avtomobili heyvanlar tanıyır və onlara zərər verməyəcəyimizi bilirlər. Onu da əlavə etdi ki, harda heyvana güllə atılırsa, heyvan orada insandan uzaq qaçır. Milli parklarda isə silahdan istifadənin yol verilməz olduğu üçün burada istər quşlar, istərsə də digər canlılar onları yaxından izləməyə şərait yaradırlar. Səyahətə maraq qatan tərəflərdən biri də xüsusi avtomobillərlə ərazini izləməkdir, avtomobillərin bu imkanlarından istifadə eləməkdir. Bu da bizim üçün çox maraqlı oldu. Bu ekoturizmə bağlıdır. Yəni, Milli Parkın yaradılma məqsədlərindən biri də mühafizə olunan təbiətin elmə araşdırılması, elm cəhətdən öyrənilməsidir. Ən əsaslardan da biri odur ki, biz bu mühafizə etdiyimizi, öyrəndiyimiz təbiəti vətəndaşımızla, turistlərimizlə tanış elə. Yəni, insanımız bu təbiəti görərək sevsin və niyə mühafizə olunmasını əyan olaraq görə bilsin. Gələn turistlərin də rahatlığı və marşrut boyu hərəkətinin yaxşı olması üçün
İki safari tipli nəqliyyat vasitəsidir ki, əsasən də isti aylarda istifadə olunur və marşrut üzərində digər hansı ki piknik etmək üçün turistlər üçün yerlər düzəldilib və əsasən də məktəblərin istifadə etdiyi velosipedlər var ki, gənib onu asanlıqla istifadə edib təbiətimizlə tanış ola bilərlər. Milli parkı axşam saatlarında tərk etməli olduğum üçün vaxtımı səmərəli bölməli idim. Amma yol boyu maraqlı nəsə görəndə avtomobildən düşüb biraz piyada da gəzirdim. Burada ot örtüyünün sıx olduğu yerlərdə marşrutdan kənara çıxmaq təhlükəlidir. Çünki Milli Parkda 17 növ sürünəndən 8-i ilandır. Digər növlərdən isə 6-sı kərtənkələ və 3-ü tısbağadır. İlanla qarşılaşmasam da uzaqdan açıq ərazidə tısbağları görüb yolumu dəyişdim. Şirvan Milli Parkı sayı azalan Aralıq dənizi tısbağasının ən yaxşı mühafizə olunduğu yerdir. Bu növə həm də quru tısbağası deyirlər. Düzənlikdə piyada hərəkət eləmək asan olsa da, havanın qızması getdikcə çətinlik yaradırdı. Əgər ilin isti vaxtı günorta saatlarında Milli Parkın mərkəzi hissəsinə doğru tək hərəkət etmək fikrinə düşsəniz, özünüzlə bərabər xeyli su ehtiyatı götürməlisiniz. Çünki burada çay və bulaq yoxdur. Ərazi üçün yayı quraq keçən mülayim isti, yarım səhra və quru bozqır tipli iqlim hakimdir. Bu düzənlik üçün susuzluğa davamlı çərənli yovşanlı, yovşanlı efemerli çala çəmən bitkiləri xarakterikdir. Buradakı heyvanlar Qızılqaz gölünün və digər kiçik göllərin suyundan içirlər. Hətta Xəzər dənizində duzluluğun az olması heyvanların dənizin suyunu içməsinə də imkan verir. Müşahidə apardıqca Milli Park haqqında geniş məlumat əldə edirdim. Düzənliyin içərilərinə doğru hərəkət etdikcə yovşanın iyi ətrafa yayılır və mənə xoş ovqat yaşadırdı. Belə yerləri təbiət şünas kimi nəzərdən keçirmək çox fərqlidir. Bəlkə də başqaları üçün bura adi düzənlik və məhdud növlərdən ibarət ekosistem kimi görünə bilər. Əslində, Milli Parkın ərazisində relyefin, bitki və torpaq örtüyünün müxtəlifliyi burada bir sıra təbii landşaft sahələrini ayırmağa imkan verir. Burada 82 çiçəkli bitki növünə rast gəlinir. Bunların içərisində ən hündürü yulğun kollarıdır. Bu kollar düzənliklərdə heyvanların sığınacağı və onları yayda günəşin qovurucu istisindən qoruyan kölgəlikdir. Bu kolluq bəzi növlər üçün həyatda qalmanın əsas səbəbidir. Yarım səhra landşaftlarda bu bitki həm də bol oksigen mənbəyi sayılır. Boyu 6 metrədək qalxıb, bəzi yerlərdə ağac görüntüsü yaratsa da bu bitki koldur. Aprel-may ayında ağ və çəhrayı rəngdə çiçək açır. Təsərrüfat fəaliyyətinin genişlənməsi nəticəsində yayılma arealı azalıb və Kür-Araz ovalığının bəzi yerlərində artıq bu bitkiyə rast gəlinmir. Səhər saatlarında başladığım marşrutla Xəzər dənizinin sahilinə gəlib çatdım. Vaxtımı nəzərə alaraq iki seçimdən birini etməli idim. Ya Bəndovan vulkanını yaxından izləmək, ya da Xəzərin sahilində vaxt keçirmək. Mən dəniz sahilini seçdim. Bu səbəbsiz deyildi, çünki Xəzərin sahilində bu möhtəşəmlikdə mənzərə ilə ilk dəfə idi qarşılaşırdım. Uzaqdan görünən bu gözəlliyi daha da yaxşı hiss eləmək üçün sahilə indim. İlk addımdan böyük təəssüf hissi keçirdim. İnsanların çimərlik kimi istifadə etmədiyi və yaşayış məntəqələrindən kilometrlərlə uzaqda olan bu sahil zolağı dənizdən gələn plastik və digər tullantılarla o həddə çirklənmişdi ki, belə mənzərənin qarşısında söz tapmaq çox çətin oldu. Dənizə ataraq tullantılardan canını qurtarmaq istəyənlərin fəaliyyətinin nəticəsi mənim əhvalımı tam dəyişdi. Sahildə biraz gəzişib, dənizə qarşı münasibətimizin nəticəsinin sonrakı fəsadları haqqında düşünməyə başladım. Gəldiyim qənaət o oldu ki, gecikirik. Dəniz onsuz da bizdən uzaqlaşır. Dalğaların yuduğu əvvəlki sahillərinə bizim atdığımız tullantıları dəniz bizə qaytarır və geri çəkilir.
Xəzər dənizinin səviyyəsinin dəyişməsi bizi narahat edən qlobal təsirlərdən biridir. Şirvan Milli Parkının sahillərində bu daha yaxşı hiss olunur. Bir neçə il əvvəl dənizin əvvəlki səviyyəsini və indi hansı yerə qədər çəkilməsini açıq aydın görmək mümkün idi. Şirvan Milli Parkının sahillərində dənizin suyunun onlarla deyil, artıq 100 metrlərlə çəkilməsini şahid oldum. Xəzərin səviyyəsinin dəyişməsi nəticəsində canlı aləmi də dəyişikliyə məruz qalır. Belə ki, səviyyənin aşağı düşməsi bəzi növlərin miqrasiyasını da çətinləşdirir və populyasiyasına təsir göstərərək saylarının azalmasına səbəb olur. Artıq dünyada su resurslarının azalması və suya olan tələbatın artmasının fəsadlarını yaşamaqdayıq. Bəzi tədqiqatçılar prosesin bu şəkildə davam etməsini Aral dənizinin yoxa çıxmasına bənzər ssenariyə oxşadırlar. Demək olar, Şirvan Milli Parkı demək olar ki, Azərbaycanda unikal ekosistemlərdən biridir. Və xüsusən də parkın ərazisində kifayət qədər ceyranları biz müşahidə edə bildik. Digər hansı növlər var? Ceyran Şirvan Milli Parkında əsas növ və turistik olaraq tanınan növ olmasına baxmayaraq, bəli, Milli Park tək ceyranı deyil, yarım səhra landşaftının bütün komponentlərini əhatə edir. Bunlar, məsələn, üçün, Milli Parkın mərkəzində 3000 hektardan çox göl yerləşir ki, Qızılqaz gölüdür. Payız-qış mövsümündə, miqrasiya dövründə Qızılqaz quşları həmçinin gəlir. Amma il ərzində Şirvan Milli Parkında 230 növdən çox quş qeydə alınır. Onun 34 növü həm Azərbaycan qırmızı kitabına, həm də beynəlxalq qırmızı siyahıya daxildir. Yəni, nadir quş növləri həddindən artıq çoxdur və dəniz sahilində yerləşdiyimizə görə bu miqrasiya yolu üzərində yerləşir Şirvan Milli Parkı və bu onun əhəmiyyətini yenə də artırır. Milli Parkda quşlardan əlavə olaraq yırtıcılar, canavar, tülkü, çaqqal, qamış pişiyi, vəhşi pişiyi və sürünənlərdən 8 növ sürünən var, suda quruda yaşayan 4 növ var. İkinci Dünya Müharibəsindən əvvəl Qobustanda, Acınuhurda, Ceyran Çöldə, Mil, Muğanda və Şirvan düzlərində ceyranlar sürü ilə otlayırmış. Lakin 1963-cü ildə Azərbaycan Elmlər Akademiyası Zoologiya İnstitutunun apardığı yoxlama zamanı məlum olub ki, ceyranların tarixi arealı olan Muğan düzündə yalnız 2 baş, Şərqi Şirvanda Xəzər dənizi kənarında qorunan ərazilərdə isə 50 başa qədər ceyran qalıb. Kür Araz ovalığının müxtəlif hissələrində müəyyən səbəblərdən ceyranların yaşayış yerlərinin sahəsində və populyasiya sayında bəzi dövrlərdə kəskin dəyişmələr baş verib. Xəzər dənizinin səviyyəsinin tərəddüdü, Kür Araz çaylarının alüvial fəaliyyəti, iqlim dəyişmələri nəticəsində yem bazasının çatışmazlığı və ən sonda antropogen amillər nəticəsində ceyranların sayı, eləcə də arealı zaman-zaman müəyyən istiqamətlərə doğru dəyişib. Ən kritik vəziyyət ötən əsrdə müşahidə edilib. Respublika Təbiəti Mühafizə Cəmiyyətinin və Dövlət Təbiəti Mühafizə Komitəsinin təşəbbüsü ilə 1965-ci ildə Şirvan düzündə ceyranların mühafizəsinə qərar verilir. Həmin vaxt bu ərazidə təkcə ceyranın yox, eyni zamanda ov quşlarından turac, qırqovul və hətta kəkliyin də kökü kəsilmək üzrə idi. Lakin edilən müdaxilə nəticəsində Şirvan düzündə əvvəlki mənzərə bərpa olunmağa başlayır. Bu vaxt bu qoruq Şirvan düzünün şərqində, Xəzərin qumlu sahillərində təşkil edilir. Tarixi mənbələrdə qeyd olunur ki, Xəzər sahillərindən Tiflis şəhərinə qədər olan ərazidə yayılan ceyranların sayı ötən əsrin əvvəllərində 40-60 min arasında dəyişib. Lakin Verşagin'in qeydlərində göstərilir ki, Azərbaycan və Şərqi Gürcüstanda sayı 10 minlərlə olan ceyran 1937-ci ildə 5700 başdan artıq deyildi. 1972-ci ildə bu qorunan ərazilərdə say artaraq 1500 başa çatır. 1980-ci illərdə 3-3,5, 1989-cu ildə isə indiyə qədər ən yüksək hədd hesab olunan 8500 baş ceyran saymaq mümkün olur.
Bu sayın 7800'ü Şirvan düzünün payına düşür. Ceyran tez artan heyvandır. Onlar adətən 2, bəzən isə 3 bala verə bilir. Balalar növbəti ildə çoxalmada iştirak edirlər. Ötən əsrin sonunda Azərbaycanda sosial-iqtisadi problemlərin artması, müharibə nəticəsində mülki əhalinin yer dəyişməsi və yeni məskunlaşma əraziləri vəhşi təbiətə də təsirsiz ötüşmədi. Bu illər ərzində mühafizə rejimi əvvəlki illərlə müqayisədə zəiflədi. Ciddi elmi tədqiqatlar demək olar ki, aparılmadı. 2004-2006-cı illərdə yeni yaradılan Şirvan Milli Parkında aparılan yerüstü və havadan sayma nəticəsində məlum olub ki, ötən illər ərzində ceyranların sayı yenidən azalıb və təxminən 3000 başa qədərdir. Sonrakı illərdə ölkədə iqtisadi inkişaf, təbiətə qarşı münasibətin dəyişməsi, qayğı və diqqətin artması bir sıra ərazilər kimi ceyranların yayıldığı arealda da mühafizə rejiminin gücləndirilməsinə səbəb oldu. Bu isə yenidən ceyranların sayının artması ilə müşahidə edildi. Bir neçə ilə əsas populyasiya Şirvan Milli Parkında olmaqla Bozlaq silsiləsində məskunlaşmış kiçik populyasiya ilə birlikdə ümumi sayı təxminən 5500 başa çatdı. 2008-ci ildən Azərbaycanın dövlət və ictimai qurumları, beynəlxalq təşkilatların dəstəyi ilə ceyranları tarixi arealına bərpa etmək istiqamətində tədbirlər daha da intensivləşdirildi. Xüsusi proqramlar həyata keçirildi. Bu proqramların icrasında ictimai və beynəlxalq təşkilatlar da yaxından iştirak edir. Azərbaycanda ceyran populyasiyası müxtəlif dövrlərdə mürəkkəb proseslərdən keçib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Ümumdünya Təbiəti Mühafizə Fondu və Aidiya İctimai Birliyi bu imkanlardan istifadə edərək ceyranı öz tarixi arealına qaytarmağı vacib missiya hesab edir. Ceyranların sayı daha çox burada müşahidə olunur. Son statistika bizə nə deyir? Ceyranlar ümumi olaraq hər ilin noyabr ayında sayğısı keçirilir və 2022-ci sayğısına əsasən 7227 baş ceyran sayılıb, bu elmi metodik üsulla sayılıb, marşrut üsulu ilə. Və bu ceyranların say dinamikasının artımı və digər areallara, yəni keçmişdə təbiətimizdə olub, olmayan yerlərə reintroduksiyasıdır ki və bu 2010-cu ildən bəri həyata keçirilir. Və bu reintroduksiya nəticəsində Ceyran çöldə, Acınahur çölündə hal-hazırda ceyranlarımız var. Çorçaya təbiət qoruğuna orada var idi. Sadəcə olaraq növün gücləndirilməsi üçün Şirvan Milli Parkından orada verilib, Abşeron Milli Parkına verilib, Ağgöl Milli Parkına verilib. İşğaldan azad olunmuş ərazilərə də səhv eləmirəm. Bəli, Samux ərazisinə də verilib və ən axırıncı 2022-ci ilin oktyabr ayında Cəbrayıl ərazisinə də ceyran buraxıldı və reintroduksiya burnuna dayanmayacaq. Yəni ərazilərə ceyranların və digər heyvanların populyasiyasının artırılması üçün və növbəti illərdə də reintroduksiya davam edəcək. İllərlə çəkilən zəhmətin və görülən işin uğuru hazırda təbiətdə sürü ilə otlayan ceyranları müşahidə eləməkdir. Bu mənzərəni görmək insana zövq verir. Boz səhrada necə gözəlliklərin ola biləcəyinin mümkünlüyünü bir daha sübut edir. Turistlər ən çox hansı dövrdə buranı ziyarət eləmək istəyirlər? Daha çox turisti hansı dövrdə qəbul edirik? Şirvan Milli Parkı spesifik ərazi olduğuna görə, yarım səhra olduğuna görə, bu hər fəslin öz maraq dairəsi var. Hər fəsil içində gələn xüsusi turistlər var. Bəli, çox kütlə yaz mövsümündə və yaxud da ki, yəni istilərin tam başlamamaq vaxtında gəlirlər. Amma hər mövsümdə gəlib özünə uyğun maraq tapmaq mümkündür. Yay fəslində bəli, isti olur. Amma dəniz sahili var, ceyranların balalama dövrüdür, ceyranların su içməyə gələn dövrüdür. Qış fəslində soyuq da olsa, quşların ən çox zəngin gələn dövrlərdən biridir. Yəni, təbiəti hər mövzusunda gəlib müşahidə etmək çox maraqlı olur. Beləliklə, Şirvan Milli Parkında bir günlük ekotur nəticəsində xeyli məlumat əldə etdim və təbiətdə maraqlı vaxt keçirdim.